Güclü yağış Gürcüstanda azərbaycanlıların kompakt yaşadığı Marneuli, Bolnisi, Dumanisi və Tetiskaro rayonlarında ciddi fəsadlara səbəb olub. APA-nın Tiflis müxbiri xəbər verir ki, Xıran və Debet çaylarının daşması nəticəsində 15 kəndlə əlaqə kəsilib. Səhər-səhər saat 6-7-yə işləmiş sel qalıqdı. Gördüyünüz vəziyyət, təsərrüfat hələ heç əl vurulmamışdı. Eşdə kəlam var idi, əl vurulmuyub. Burada badincan basırmışdım, əl vurulmadı. Aranjir də yatdı, evə dəyən ziyanı da gördünüz. Həyat baza bütün hər yer suyun palçının içindədir. Kvemo Kartli qubernatoru gecə saatlarından etibarən əhalinin təxliyəsinə başlanıldığını, Marneulidə 15-dən çox ailənin təxliyə edildiyini bildirib. Vəziyyət çox pisdir. Kənddə bir neçə evlər suyun altında qalıb. Səhər saat 5-6 radələrində çay gəldi. Çox yüksək səviyyədə. Bizim də burada ziyanlığımız bir 15 min pompeçimiz suyun altında qaldı. Sklatlarımız suyla doldu. Sel nəticəsində xəsarət alan olmayıb, lakin evlərin zirzəmləri, əkin sahələri, istixanalar və anbarlar su altında qalıb. Xıram çayının daşması nəticəsində ən çox ziyan dəyən yaşayış məntəqələrindən biri Marneuli bələdiyyəsinin Kirəç Muğanlı kəndidir. Kənd sakinlərinin sözlərinə görə daşqına səbəb güclü yağışdan sonra su elektrik stansiyalarının birində suyunun boşaldılmasıdır. İndi bax yerləri də nə ilə dolansın? Bütün balaları var, aqabuqlarımız bax hamısı suyun altındadır. Biz də onunla dolanırıq, biz də onunla yaşayırıq. Özgə yerdən bizim gəlirimiz yoxdur. Uşaqlar da gənə onun kimi. Nə ilə dolansın indi buna? Bunu hökumət belə köməkdarlıq eləsinlər. Yerli icra hakimiyyəti orqanının nümayəndələri gecə saatlarından suyun səviyyəsi artarsa, bəndin yenidən boşaldıla, nəticədə yenidən daşqın baş verə biləcəyi barədə xəbərdarlıq edib.